Bugün 8 Mart 2022-ci il. Bak bu gördüğünüz dağlar silsiləsi Şah dağ silsiləsidir. Qəşək qarlı dağlar maşallah deyir. Qış ayıdı, qış. Ətəklər bomboz. Dağlar dumaq bax. Bu gördüğümüz Şah dağı kəndidir. Şah dağı kəndi. Bax hamısı Şah dağı kəndidir. Bu da Adelin silsiləsi saysaq. Qaşqaqar yaylağı. Bunun bu tərəfə gələndə böyük şişir olan böyük keçi dərəsi. Bunun bu tərəfə gələndə obisi kökək bala keçi dərəsi. Özü bir tərəfə gələndə Köroğlu qəsrinin üstü getdi. Bir də axırıncı Göyçə gölünün üstünə. Bu tərəfdən də gələndə orada Seyid dərəsinin boğazı. Bir tərəfə Krasnoselski İvanovkanın üstü.